İnanıram ki, həm birinci hissə, həm ikinci hissə hamının xoşuna gəldi. Maraqlı mübarizə var idi. Baxmayaraq ki, demək olar ki, çempionatda qalmağı təmin eləmişik, amma dünən axşam, bu gün bir sıra danışıqlarımız oldu ki, hər bir oyun bir futbolçunun həyatında bir parçadır. O həmin o hissəni də daha yadda qalan olmalıyıq və maksimum şəkildə özümüzü yaxşı tərəfdən göstərməliyik. Və uşaqlar sağ olsunlar, meydançada yaxşı mübarizə apardılar. Həm birinci hissə, həm ikinci hissə, ikinci hissə daha fərqli oynamağa çalışdıq. Yəni şükürlər olsun ki, qələbə qazandıq. Bütün Kəpəz camiəsini, xüsusən də bizi sevən azarkeşlərimizi təbrik edirəm ki, yəni bu gün də olsa bir pillə irəlilədik. İnşallah qabağa baxacağıq ki, daha da yerimizi möhkəmlədək. Bilirsiniz, hər bir halda iki halda da ola bilər ki, yəni motivasiya təsir eləyə bilər. Amma söylədim ki, hər bir futbolçunun həyatında hər oyun bir səhifədir, yeni səhifədir və bilirsiniz ki, futbolçu həyatında hər bir oyun onun reklamıdır, onun yaxşı tərəfdən göstərməsidir və üstə gəldi bir amil də var idi, artıq o psixoloji baskı üzərimizdə yoxdur. Ona görə daha rahat oynadıq və birinci hissə mənə elə gəlir ki, daha çox fərqlənə bilərdik.